Real TV-nin çəkiliş qrupu Türkiyənin Muğla şəhərindən xəbər verir. Ən son məlumatlara əsasən artıq Muğlanın bir çox ərazilərində meşə yanğınlarının qarşısı alınıb və dağlıq ərazilər istisna olmaqla, çünki orada güclü külək, eyni zamanda mürəkkəb relyef, kiçik yanğın ocaqlarının qarşısına alınmağa xırda maneələr yaradır ki, orada da xüsusi texnikalar, helikopterlər və amfibiya tipli təyyarələr fəaliyyət göstərirlər. Bu ana qədər olan ən son məlumatlar barədə bizə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin bölük komandiri Elmar Ağasiyev verəcək. Cənab baş leytenant, xoş gördük sizi. Xoş gördük, axşamınız xeyir olsun. Necə hiss edirsiniz, sözü yorulmamısınız? Xeyir, özümü çox əla hiss edirəm, necə bizim kollektiv hamımız özümüzü çox əla hiss edirik. Bu ana qədər olan ən son məlumatları istəyirəm verəsiniz. Hazırda ərazidə vəziyyət nə yerdədir? Hazırda ərazidə vəziyyət əsasən, belə deyim, soyutma işləri görürük. Relyef, dağ relyefi olduğuna görə, mürəkkəb relyef olduğuna görə, yəni işimizi biraz çətinləşdirə bilər. Amma buna baxmayaraq, bütün texnikamızla, canlı qüvvəmizlə sona qədər işimizi görürük. Həmin o kiçik yanğın ocaqları var ki, hazırda dağlıq ərazilərdə mövcud. Onlar hansı riski daşıyırlar və onların qarşısını almaq üçün hansı işlər görməlidir? Deməli, onların qarşısını almaq üçün, meşə masivlərində yanğının qarşısı alınması üçün əlbəttə ki, biz orada belə deyim, çəpərləmə işləri olsun, yanmış ərazilə quru ərazinin ayrılması, orada bir, belə deyim, bir yol açırıq ki, yəni yanğın keçməsin. Əgər külək olsa, yüksək küləkdən yəni, yanğın təbii ki, keçə də bilər. Yəni, ona görə böyük kəndlər olsun, kiçik kənd olsun, fərq eləmir. Yaşayış yeri olan hər bir yerdə bizim yanğından mühafizənin və xüsusi xilas etmə xidmətinin əməkdaşları və maşınları hazır vəziyyətdə dayanmışdır və strateji nöqtələrdə, strateji obyektlərdə 24 saatlıq növbələrimiz vardır. İlk dəfədir Türkiyə ərazisində belə bir iri miqyaslı yanğın hadisəsinə cəlb olunmuşuz. Türk qardaşlarımızla fikir mübadiləsi, təcrübə mübadiləsi prosesi necə keçir? Əlbəttə ki, yəni fikir mübadiləsi, təcrübə mübadiləsi olur. Yəni, ilkin planlama edirik, hadisə yerinə çatdı, ilkin planlama olur və birgə işimizə başlayırıq. Yəni, onlar da bir-birimizlə çox yaxşı anlaşırıq. İstər bizə texnika lazım olduqda, onlara texnika lazım olduqda, canlı qüvvə, yəni qarşılıqlı iş görürük. Əsasən, ölkə ərazisində kiçik və orta miqyaslı yanğınlara cəlb olunmuş bir heyət, belə bir böyük bir ölkədə, iri miqyaslı yanğınlara cəlb olunduqda hansı çətinliklərlə qarşılaşır və bunun öhdəsində necə gəldiniz? Təbii ki, bunlar hamısı bir təcrübədir. Bunlar hamısı bir təcrübədir. Burada artıq yanğının miqyası böyük, yanğın ocaqları çoxdur. Amma biz bunların öhdəsindən gəlməliyik və gəlirik də. İşlərinizdə uğurlar arzuluyuruq. Çox sağ olun, minnətdaram, təşəkkürlər. Qeyd edək ki, müsahibim Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin bölük komandiri Elmar Ağasiyev idi. Muğladan ən son məlumatları diqqətinizə çatdırırdıq.